prezidentinin mətbuat katibi Dmitri Peskov, Wagner özel hərbi şirkətinin təsisçisi Yevgeni Prigojinin ölüm faktını təsdiq edəcəyi ekspertizaların, o cümlədən genetik ekspertizaların nəticələri hələ hazır deyil. Rusiya prezidentinin dünənki bəyanatını diqqətlə dinləmişsin isə, o dedi ki, indi bütün lazımi müayinələr, o cümlədən genetik müayinələr aparılacaq. Rəsmi nəticələr hələ ki yoxdur. Hazır olan kimi dərc ediləcək.